Rabite Bank'ın baş sponsorluğuyla. Yine sizin değil. Bugün Amasya'dan. Ve burada Strabon adlı bir tarihçi yaşadı. O ise bir tarih yarattı. O tarihi kimin için yarattı? Ve aslında dünyanın en büyük mübahiseli nöqtələrindən biri oradan başladı. Gizlinler, tarihin en qədim gizlinleri o dağlarda sirr olarak kaldı. Türkiye Cumhuriyeti'nin en qadim şehirlerinden biri Amasya'da, Strabon, ilk seni andıq. Ve sana bir mektub yazmak istedi. Ne vaxtsa sen yazırdın. Midya iki hissiye ayrılır. Bir hissesini Böyük Midya adlandırırlar ki, baş şehri Midya dövlətinin paytaxtı olmuş Böyük şehir Ekbatan'dı. İkinci ise Atropat Midyasıdır. O öz adını Sərkərdə Atropat'dan alıb. Hansı ki bu ülkenin Böyük Midya kimi Makedoniyalılara tabi olmasına yol vermedi. Təntənə ilə çar elan edilen Atropat öz hökmü ilə bu ülkeni müstəqil elan etdi və indi də varislik onun sülaləsində qalır. Ölən mədəniyyətlərlə diri mədəniyyətlər arasında vasitəçilərdən oldun Strabon. Niyə? Hansı tarixi yazırdın? Kim üçün yazırdın? Kimin üçün yazırdın ki? Tarixi qeydlər dediyin kitabın itdi. Coğrafiyanı saxladılar. Midya haqqında yazdıqların coğrafiya kitablarındandı. Tarix qeydlərində hansı həqiqətlər var idi? Stalin tarixçiləri çağırır və hər bir millət üçün tarix yazdırmaq tələb edir. Erməni tarixi mirasını Urartu adı ilə başlayır. Gürcü, İberiya ilə, bəs Azərbaycanla olsun. Onların tarixlərini gizlədin, nə olur olsun, gerçək tarixi yazmaq olmaz. Qondarma bir tarix səhifəsindən haylar, Urartulaşa bilmədilər, digərləri də. Bəs gerçək tarix? Gizli tarixlərdən bizə unutdurulan bir şey var. Biz zaman zaman bizim tariximizdə bunu o qədər gizli saxladılar ki, biz bu tarixləri aça bilməyik. Bu gizlinlik ruhun tarixidir. Azərbaycan tarixin içində ruhun tarixini yaşadı. Midya Urartu və Suriyanı yer üzündən sildi. Niyə? Sən bunu bilirdin Strabon. Əhmənilər Midyanı dağıdarkən Farslar qədim qisas kitablarında söylənilən İrəcin qisasını alırdılar. Büstün kitabələrində qam atanın kim olmasını bilirdin mi Strabon? Kim idi o? Böyük İskəndər deyirsən, Atropatın torpaqlarını fəth etmədi. Fatihlər Fatihi iki dünya şahlığını qurmaq istərkən bir tək bu torpaqlara qoşun çəkmədi. Müqəddəs torpaq deyə öpdü. Müqəddəs kitabı zəndə çevirənlərə zülm etdi. 10 illik hakimiyyətində ədaləti bərpa etdi. Biliyorsunuz o dönemde iki devlet savaşıyor. Bir tanesi bir tanesini alt ettiği zaman onların da tanrılarını almış oluyor. Onun için Asurlarda 300'den fazla tanrı var. Fakat Urartular savaşçı bir millet olmadıkları için az tanrılı bir devlettir. 73 tane tanrılar vardır bunların. Eğer başka bir ülkeyle savaşsalardı, onları yok etselerdi, onlar da tanrıları olur, alırlardı ve büyük tanrılı bir din olurdu. Evet, o çok önemli. Strabon, biz tanrılar uğrunda değil, tanrı uğrunda mübarizə aparırdıq. Tövratın Esra bölümündə Esra 6:1-2 Yahudilərin dini kitablarının Ekbatandakı kralitet xəzinəsində qorunduğu qeyd olunur. Ekbatan yazırsan ki, Midyanın paytaxtı idi Strabon. Əhmənilər Midyanı parçalayıb imperiya yaradanda Ezra yazarı tərəfindən Babildə miladdan öncə 458-ci ildə Fars imperatoru tərəfindən kimlərəsə Tövrat yazdırıldı. Niyə? Nə üçün? Bu nə idi Strabon? Sən bu həqiqətləri bilirdin mi? Farslar niyə Tövratda yaşanan tarixi deyil, Cəmşid, Firudin, Sam, Tur, İrənc tarixini keçmiş olaraq mənimsədilər? Niyə İbrahimə, İsmail'a inanmadılar? Əhməni Xerses Strabon belə yazdırdırıb kitablarını. İmperatorluğumun içindəki bu yerlərdə divlərə inanırdılar. Sonradan Ahurməzdanın arzusu ilə mən divlərin
kökünü kestim. Ve mən çıxartdığım bir fermanla divlərə tapınmayacaqsınız əmrini verdim. Eskiden divlərə ibadet edilen yerlerde mən gerçəklə uyum içində Ahurmez deyə ibadet etdirdim. Straban, bu tarix bəlkə də sənin itmiş tarix qeydlərində də var idi. Səndən sonra isə Ərşah hökumdarlarından Valaxşın, Papakın oğlu Böyük Ərdəşir, Avesta adlı dini kitab yazmağı əmr edir. Və ən nəhayət 2-ci Şapur və 1-ci Xosrov dönəmində Sasanilər Zərdüştlük adlı dini, rəsmi din elan edirlər. Zərdüşt adlandırdıqları insanın sözünü öz bildikleri şəkildə təqdim edirlər. Strabon. O insandan yalnız bir ifadə doğru düzgün qalır. Hansı ölkəyə qaçmalıyam? Qaçmaq üçün hara özümü tutmalıyam? Onlar məni ailəmdən və ulusumdan qovdular. Nə ulusun, nə də ölkənin yalana azmış olan başçıları mənə inanmadı. Bu halda mən səni necə inandırım, Ahurmezdə? Strabon, sənin yaşadığın zaman İsa'nın doğumu ilə sayılır. İsa'dan sayılan tarixdən sən də 21 il yaşamısan. Səndən sonra tarix quranlar niyə bizlərin qəstinə durdular? Bizlərin yeryüzündən silinməsi üçün çalışanlar insanı nicat etdiyi bütün fitnələrdən istifadə etdilər. Bu kral məzarlıqlarına sən də şahid olmuşsan. Bugün mən də Azərbaycan adlı məmləkətdən gəlib sənin böyüdüyün, gəzdiyin, yaşadığın şəhərdəyəm. Tarixin və zamanın ağrılarından doğmuş bir keçmiş ağrısı ilə ruh kimi dolaşıram. Sənin ölümündən sonra İsa tarixi başladı. Bizim istirablarımız da oradan başladı. Biz Məsihi tanıdıq, Xristiyan olmadıq. Strabon, sizinkilər isə bir görnələl etdilər. Bibliya kitabının iki qədim variantı var. Biri Sur dilində, digəri Latın dilində. Biri Piştitta, digəri Vulgat adlanır. Aramey Piştitta, Latın Vulgatdan daha qədimdir. Roma kilsəsi İsa'dan sonra 400 il yalnız Yunan dilində yazı və liturgiyalara malik idilər. Ninsen toplantısı 325-ci ildə Bibliyanı Yunan dilindən tərcümə etdi. Bibliyanın ilk həvvariləri Yudeylər idi. Aramey və qədim Sur dilində danışırdılar. Suriyadan Ərməniyyə dolan haylar öz əlifbalarını 5-ci əsrdə yaratdıqlarına qədər Sur dilində danışırdılar. Əgər diqqət eləsəniz, bax bu hissə sonradan Erməni rahibləri tərəfindən əks o qoyulan və yuxarı hissəsinə zəng qoyulub. Yəni bu hissə sonradan qoyulan hissədir. Bura məbədin ilkin forması bunun bura qədərdir. Bundan o tərəfə olan hissə sonradan əlavə olunan hissədir. Və bu hissələrin hepsi, hamısında əgər yenə diqqətlə baxsanız bura əlavə olunan erməni yazıları onlar da sonradan. Bax təsəvvürləyin ki eyni şəkildə bura yazılan yazılar yuxarıda yazılan yazılarla eyniyə təşkil edir. Yazılaman zaman İslamdan sonra biz ilk öncədən bir Allahın bir yaradıcının yoluyla getmişik, haqqın yoluyla getmişik. Bu tarixi yaşamışıq. Amma bu tarixə sahib çıxanlar sonradan öz adlarını bu şəkildə tarixə salmağa çalışıblar. Və ona da nail ola bilməyəcəklər. Çünki bax burdakı çox qəribə bir doğmalıq var, çox qəribə bir istiliyi var daşlarda. Yəni bu daşların doğmalığı, bu daşların istiliyi bizim içimizin istiliyidir. Azərbaycan tarixinin ən şanlı və ən önəmli bir nöqtəsini yaşayan bu ərazi, bu məkan qutsal, ruhani olaraq yaşanılan ən önəmli tarixlərdən biridir. Sadəcə olaraq zaman-zaman Azərbaycanın ruhani məkan olaraq tarixdən silinməsi üçün çox önəmli savaşlar verildi. Və bir zaman Şah İsmail bu məkanda 3 il yoxsa 2 il yoxsa 4 il, yəni tarixi mənbələr fərqli-fərqli illər söyləyir, bu qalada saxlanıldı, bu məbəddə saxlanıldı. Və bundan öncə hurufilərin, ondan öncə əxilərin yaşadığı tarix və yaşadıqları
qurduqları sənət və yaxud yaşam dünyası məhz bütövlüklə bu mənbətdə daşa çevrilən tarixin bir parçasıdır.